Salam aleykum, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Sual verilir, əlavə iş yerində əvəzsilik üzrə çalışan işçinin əmək haqqı hansı formada hesablanır, ödənilir? Yəni, bu barədə hər hansı bir kəsintilər edilməlidirmi əmək haqqıda? Bu suala baxsaq, Əmək Məcəlləsinin 163-cü maddəsində əvəzsilik üzrə işləyən işçinin, yəni əlavə iş yerində, ikinci iş yerində, tam ştat olmayan işdə, burada 4-1 ştat da ola bilər, 2-1 ştat da ola bilər. Yəni, günlük 4 saatı keçməmək şərti ilə işləyən işdən söhbət gedir. Həftəlik 20 saatı keçməyən. Burada əmək haqqı mövcud əmək şəraiti nəzərə alınmaqla faktiki yerinə yetirilən işə görə, yəni işə götürən və işçi faktiki məbləğ razılaşdırırlar və həmin məbləğ üzərindən əlavə iş yerinə işçi cəlb olunur. Və əvəzsilik üzrə işləyən işçinin tarif maaşı, mükafatlandırılması, əmək haqqına hər hansısa bir əlavələr, məsələn, artıq iş saatına görə və yaxud gecə işləməsi və s. əlavələrin edilməsi, artımların verilməsi, hər biri əsas işçilər üçün müəyyən olunmuş qaydalara uyğun olaraq hesablanıb veriləcək. Yəni, əsas iş yerində necə hesablanırsa, əlavə iş yerində də eyni qaydada hesablanacaq.